Hər il miladi təqvimdə 31 dekabrı 1 yanvarla bağlayan gecə Xristian aləmində, bir çox müsəlman ölkələrində, o cümlədən ölkəmizdə xüsusi coşqu ilə qeyd edilir. Əramımızın üçüncü əsrinə, kiçik Assyanın Aralıq dənizi sahilində Mırıya qəsəbəsində Varın Tazir ailəsində bir körpə dünyaya gəlmişdir. Bu kiçik Nikolay idi. O yepiskop olan dayısının yanında dindar Xristian olaraq böyümüşdür. Nikolay Xristian dininin inanclarına yelanmış və gənc yaşlarından kəsilmişdir. O dövrlər Xristanlığın qadağan edildiyi dövr olduğu üçün Xristianlar təqib edilirdi. Bu təqiblərə məruz qalanlardan biri də Nikolay olmuşdur. O Sirabi Xristianları müdafiə etdiyi üçün həbs edilmiş və İmperator Konstantinin Xristianlığı azad din elan etməsinə kimi həbslərdə qalmışdır. Daha sonra Özdoğma şəhəri Muriyaya qayıtmış 6 dekabr 340-cı ildə dünyasını dəyişmiş və orada dəfn edilmişdir. O, dünyasını dəyişdikdən sonra onun haqqında bir çox şiirdilmiş və uydurma rəvayətlər insanlar arasında dildən dilə dolaşmışdır. Onun duası ilə dənizdə batmaqda olan gəminin xilası, öldürülmüş üçüzün dirildilməsi, həcmin onun etəcəyi olan kəslərə sobadan və pəncərədən gizli olaraq içərisində qızıl dolu pul kisəsi atması da rəvayət edilir. Bu kimi rəvayətlər yayıldıqca İnsanlar heyecan anlarında artıq Keçiş Nikolaının adını çəkərək ondan kömək istəməyə başlamışlar. Skandinav xalqlarının əfsanələrində baş tanrı Odin hər il dekabrın ilim sihrin içində uşaqlara hədiyyə gətirirmiş. Bütpərə skandinavlar torbaların içinə qoyduqlarını yer tükünü gezə qapıdan asarlarmış. Səhəri gün tanrı Odinin yer tüküləri alıb yerinə hədiyyələr, şirniyyatlar qoyduğunu görərlərmiş. Xristianlığın qəbulundan sonra isə Xeyirxax Keşiş Nikolay obrazı baş tanrı Odin obrazını əvəz etmişdir. Artıq maral arabasında tanrı Odin deyil, Keşiş Nikolay səyahət edirdi. Rəssam Hans Dentzlemanın 31-ci ildə Coca-Cola reklamı üçün çəkdiği qırmızı kürklü, qırmızı papaqlı, qara çəkməli və qara kəmərlili Santa Claus obrazı ilə müasir Şaxta Baba bəyimiz formalaşmışdı. Şam ağızı bəzəmək ənənəsi də hədiyyə gətirən xeyirxax inancı kimi Avropa xalqlarının Xristianlıqdan əvvəlki adətləri ilə bağlı idi. Almanların ulu əcdadları qış fəslində həmişə yaşıl şam ağacı kesərək öz evlərinə gətirir və vərişət rəmzi olaraq ağacın budaqlarından müxtəlif simyatlar asırdılar. Bu adət 18-19-cu əsrlərdən etibarən bütün Avropa və Amerika xalqları arasında yayılmışdı. Qışın ortasında evdə şam ağacı bezəmə riayətini 19-cu əsrdə Avropada yayılması İngilis krallığısı Viktoriya'nın Alman əli şahzadəsi Albertin adı ilə bağlıdır. Antik dövrdə pagan dinlərinin bir çoxunda Mitra kultu mövcud idi. Bu kult günəş tanrısı Mitra'nın doğum gününün qeyd olunması ənənəsi ilə əlaqəli idi. Qədim romalılar bu bayrama Saturnalia bayramı adını vermişdilər. Məlum olduğu kimi, sentyabr ayının 22-sindən etibarən günlər qısalmağa, gecələr isə uzanmağa başlayır. Bu dekabr ayının 22-ci-sindən 23-ünə qədər davam edir və həmin gecə ilin ən uzun gecəsi hesab olunur. Tamincədən etibarən isə günlər uzanmağa, gecələr isə qısalmağa başlayır. İnsanlar bunu Güneş Tanrısı Mitra'nın onlarla barıştığı gün olarak kabul edir ve hemen günü bayram edirdiler. Bu bayram 25 dekabra tesadüf edirdi. Hristiyanlar 3 esir yarım İsa Aleyhisselam'ın mövzudu hakkında heç bir fikre sahip değilken 354. yılda Roma papası Liberi Dekabra'nın 24'ünden 25'ine geçen gezeni İsa Aleyhisselam'ın dünyaya geldiği gün olarak elan etmiştir. Hemen tarihten itibaren Kadim Romalı bütüverestlerin qeyd Satrunalıya bayramı İsa Mesih'in məvlüd gününə çevrilmişdir. Quran-ı Kərimin Məryəm surəsində İsa peyğəmbərin dünyaya gəlməsinin təsvir edilməsindən belə qənaəti gələ bilərik ki, İsa əleyhissalam qış ayı olan dekabrda deyil, qurbanın yetişdiyi avqust-senteyabr aylarında dünyaya gəlmishdir. Məryəm surəsində deyilir: فأجاءها المخاض إلى جذع النخلة قالت, قالت يا ليتني مت قبل هذا وكنت نسيا منسيا فناداها <laughs> Kapsalist sistem yeni ili veya no de bayram olarak değil, alışverişin kızıştığı, daha çok gelir elde etme için yaranan fırsat gibi görür. Sazlı ağışda yeni il şənlikləri səbəbiylə 830 milyard dollar həcmində alış-veriş edildiyi hesablanmışdır. Noel bayramı səbəbiylə alkoqollu içki istehacında kişilərdə 54, qadınlarda isə 41 faiz artış olur. Bu isə öz növbəsində spirtli içkinin səbəb olduğu cinayət və qəzaların artmasına təkan verir. Hər il Noel əsendliklərində milyonlarla ədəd törpü şam ağacı insanların bir neçə günlük zövqü üçün kəsilərək məhv edilir. 2006-2013-cü illərdə sadəcə Abışda 1 milyard ədədən çox şam ağacı kəsilmişdir. Heç kim məhfedilə milyonlarla ədəd şam ağacı üçün həyəcan keçirmir. Halbuki bir ağacın əkilib böyədilməsi, yetişməsi uzun illər davam edən bir prosesdir və meşə sahələri planetimizin ağciyərləridir. Hər il Yeni il bayramı arifəsində 7-800 milyon baş hind toyuğu satılır və kəsilir. Bunun 22 milyonu Abışın payına düşür. İşin maraqlı tərəfi odur ki, Hər Qurban bayramında heyvan qətləmi deyərək fəryad qoparan heyvan hüquqları müdafiəçilərinin yeni ildə səssiznə çıxmur. Bu gün müsəlmanların başına gələn ən böyük musibətlərdən biri onların cəhənnəmə məhlü olan Yahudi və Xristianlara, məcusiylərə, putperəstlərə və digər şafir müddətlərə bənzəmələri və Allah Rəsulunun sallallahu alayhi ve sallam bizlərə əvvəzən xəbər verdiyi kimi onları addımba addım izləmələridir. Siz də nevvelçilərin izlərini qarış-qarış, arışın arışını təqib edəcəksiniz. Onlar kərtənkələ yuvasına girsələr, siz də arxalarından gələcəksiniz. Soruşduq ki, Yahudilərin və Xristianlarınmı? Bəs kim olacaq? dedi. Hədis Buxari və Müslimdə rəvayət olunur. Başqa rəvayətdə isə belə keçir. Onlardan biri yolda anası ilə zinə etsə, siz də edəcəksiniz. Bunlar Allah Rəsulunun da xəbər verdiyi kimi elə yollar və adətlərdir ki, dedin, bu gün özünü İslam-a nisbət edənlərin böyük əksəriyyəti kafir millətlərdən ayırd edilmə mə살ə gəliblər. Buğunu qeyd edən xristianlar haqqında Allah Sübhana və Taala buyurmuşdur: "Laqad <laughs> kafarallazina qalu innallaha huwal masih ibn Maryam. Laqad kafarallazina qalu innallaha thalithu thalatha." Onlar İsa Əleyhissalamla heç bir əlaqəsi olmayan bu günü spirtli içkilər içərək, qadın-kişi qarışıq məclislərdə səhərə qədər əylənərək və sayılmayacaq qədər haramlar edərək qeyd edirlər. Onlar bütün bunları İsa Əleyhissalamın doğum günü münasibəti ilə etdiklərini iddia etsələr də, İsa Əleyhissalamın bununla heç bir əlaqəsi yoxdur. O onlardan və etdiklərindən bəridir, uzaqdır. Allah Sübhana və Teala buyurur: ثم جعلناك على شريعة من الأمر فاتبعها ولا تتبع أهواء الذين لا يعلمون Böyük İslam alimi İbn Teymiye böyle demiştir. Sonra Allah Subhanahu ve Teala Muhammed sallallahu aleyhi ve sellem'i de onun için koyduğu şeriatın üzerine yerleştirdi. Bu şeriyete tabi olmasını emretti ve bilinmeyenlerin istəfa arzularına tabe olmasını qadağan etdi. Bilinməyənlərin içərisinə onun şəriətinin mukhalifət edən hər kəs daxildir. Allah Subhanahu va Taala buyurur: "Və əgər onların heva arzularını izləsən, bilməyənlər səndən sonra sən zəlimlərdən olarsan." O da Allah Yahudilər və Xristianlar haqqında belə deyir. وَكَذَٰلِكَ اَنْزَلْنَاهُ حُقْمًا عَرَبِيًّا وَلَئِنِ اتَّبَعْتَ بَعْدَ مَا جَاءَكَ مِنَ الْعِلْمِ مَا لَكَ مِنَ اللّٰهِ مِنْ وَلِيٍّ İbn-i bu ayet hakkında böyle denir. Bu ayet onlara bütünlükle muhalefet etmenin lazım olduğuna delalet edir. الله سبحانه وتعالى يقول: {يا أيها الذين آمنوا لا تتخذوا اليهود والنصارى أولياء بعضهم أولياء بعض ومن يتولهم منكم فإنه منهم إن Allah la yahdi al-qawma az-zallin Bu ayədə kafirlərə dost olmaq və ya onlara meyl etmək alemlərin rəbb tərəfindən açıq-aça qadağan edilmiş və belə kəslər təhdid edilmişdir. Böyük alim İbn Kəsir bu ayənin təfsirində belə demişdir. Allah subhanahu va taala mömin qullarına İslamın düşməni olan yəhudilər və xristianlara dost olmaqlarını yasaq edir. Sonra Onların bir-birinə dost olduqlarını xəbər verir və belə edənləri təhdid edərək deyir: Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. Ənəsəbini malikdən rəvayət edilmişdir: Allah Rəsululu sallallahu alayhi və sallam Mədinəyə gəldiyi vaxt Mədinə əhalisinin əylənib oyun oynadıkları iki günləri var idi. Allah Rəsululu sallallahu alayhi və sallam soruşdu: Bu günlər nə günlərdir? Dedilər ki, Biz zəhiliyyə vaxtı bu günlərdə oynayıb əylənirdik. Allah Rəsululu sallallahu alayhi və sellem belə dedi. Allahu Taala bu günlərini bizə daha xeyirli olanı verdi. Qurban və Ramazan bayramı. Hədis səhihdir. Əbu Davud rivayet etmişdir. Ey Məslim, Xristiyanın öz bayramı, Yahudinin öz bayramı, atəşpərəstin də öz bayramı vardır. Sən onların dininə tabe olub onların bayramlarında iştirak etmə. Bil ki Allahu Taala bize onlardan daha üstün İki bayram teyin etmiştir. Ucuerabbi miz sizi ve bizi eşitip faydalanlardan etsin. سوف نمضي بالمعالي لا نبالي لا نبالي سوف نمضي بالمعالي لا نبالي لا نبالي قد أتينا قد أتينا كالمنايا بالعوالي.